Salam, hörmətli tamaşaçılarımız. Muğan TV-nin efirində xəbərlərin həftəlik icmal buraxılışını izləyirsiniz. Əvvəlcə bəzi xəbər başlıqları ilə tanış olaq. Aprel ayında 12 gün iş olmayacaq. Pentagon, ABŞ hərbi hava qüvvələri Qara dəniz üzərində uçuşlarını davam etdirir. NATO üzvləri 2022-ci ildə Ukraynaya 120 milyard dollar yardım eləyib. İrandan Azərbaycana narkotik keçirilməsinin qarşısı alınıb. Bakıda 15 nəfərin mobil telefonlarını oğurlayan şəxs saxlanılıb. Rusiya Xarici İşlər Nazirliyi ABŞ-ı nüvə silahı ilə hədələyib. Azərbaycanda 4,2 bal gücündə zəlzələ baş verib. Azərbaycan Müdafiə Nazirliyi Rusiya sülh məramları qarşısında qəti tələb qoyub. ABŞ Suriyada Sepahla əlaqəli obyektlərə zərbə indirib. Fransada pensiya islahatlarına qarşı etiraz aksiyalarında 1 milyondan çox insan iştirak edib. İndi isə daha ətraflı. Apreldə 12 gün iş olmayacaq, təqvim açıqlandı. Aprel ayında həftə sonları ilə birlikdə 12 gün iş olmayacaq. Aprel ayının 21-22-si Ramazan bayramı qeyd olunacaq. 2023-cü ildə həftələr arası istirahət günlərinin iş günləri hesab olunmayan bayram günləri ilə üst-üstə düşməsi ilə əlaqədar olaraq 5 günlük iş həftəsində 24 apreldə istirahət günüdür. Beləliklə, bayram, şənbə və bazar günləri daxil olmaqla 12 gün. Ayın 1-i, 2-si, 8-i, 9-u, 15-i, 16-sı, 22-si, 23-ü, 24-ü, 29-u və 30 aprel tarixlərində qeyri-iş günü olacaq. Qubernator, dronlar Sevastopola hücum eləyib. Suüstü dronlar Sevastopola hücum eləyib. Qaradəniz donanması bu hücumun qarşısını alıb. Bu barədə Sevastopolun qubernatoru Mikhail Razvajoyev Telegramda məlumat verib. O iddia eləyib ki, qarşı tərəfin 3 obyekti məhv edilib. Onlar körfəzdən keçməyə cəhd eləyiblər. Matroslarımız onları atıcı silahlardan atəşə tutublar. Qubernatorun sözlərinə görə partlayışlardan sonra Sevastopolda bir neçə binada şüşələr qırılıb, amma insanlar arasında xəsarət alan yoxdur. Daha əvvəl Sevastopolda dəniz nəqliyyatının hərəkətinin dayandırıldığı barədə də məlumat verilmişdi. Pentagon, ABŞ hərbi hava qüvvələri Qara dəniz üzərində uçuşlarını davam etdirir. ABŞ hərbi hava qüvvələri Qara dəniz üzərində beynəlxalq hava məkanında uçuşlar keçirməyə davam eləyir. Bu barədə Pentagonun sözcüsü Patrick Rader briefing zamanı bildirib. Biz Qara dəniz üzərində beynəlxalq hüquqa uyğun olaraq hər yerdə uçuşlar həyata keçiririk, deyə Rader bildirib. Onun sözlərinə görə ABŞ tərəfi təhlükəsizlik səbəbindən uçuşların təfərrüatlarını açıqlamayacaq. Qeyd edək ki, martın 14-də Qara dəniz üzərində Rusiyanın 2 Su-27 qırıcısı beynəlxalq hava məkanında kəşfiyyat aparan ABŞ hərbi hava qüvvələrinə məxsus MQ-9 dronunun qarşısını almağa cəhd edib. Nəticədə Su-27-lərdən biri MQ-9 Reaper dronuna çırpılıb. NATO üzvləri 2022-ci ildə Ukraynaya 120 milyard dollar yardım ayırıb. Rusiya Federasiyasının tam miqyaslı müharibəsinin başladığı 2022-ci ildən Ukrayna Şimali Atlantika Alyansına üzv dövlətlərdən təxminən 120 milyard dollar məbləğində maliyyə, humanitar və hərbi yardım alıb. Bu barədə NATO-nun baş katibi Jens Stoltenberg bildirib. O, Ukrayna naminə alyansa üzv olan ölkələrin bu cür dəstəyini misilsiz adlandırıb. Amerika Birləşmiş Ştatları ən böyük milli donor olsa da Avropa ölkələri və Kanada ümumi yardımın yarıdan çoxunu təmin edib, deyə Stoltenberg bildirib. NATO-nun baş katibi həmçinin əlavə eləyib ki, Avropa dövlətləri təxminən 5 milyon Ukraynalı qaçqını qəbul eləyib. Avropa və Şimali Amerika Rusiyaya qarşı misli görünməmiş iqtisadi sanksiyaların tətbiqinə davam eləyir ki, bu da Şimali Amerika və Avropa ölkələrinin möhkəm birliyinə dəlalət eləyir, deyə NATO-nun baş katibi vurğulayıb. Həqiqətən fantastik rəqəmlərdir. Cənubi Koreya ABŞ-dan geniş miqyaslı atəş təlimi keçirməyi planlaşdırır. Cənubi Koreya və ABŞ iyun ayında geniş miqyaslı atəş təlimi keçirməyi planlaşdırır. Bu barədə Yonhap Agentliyi Cənubi Koreya Müdafiə Nazirliyinə istinadən məlumat yayıb. Bildirilib ki, tədbirlər proqramı müttəfiqlər arasında həmrəyliyi, onların texnoloji üstünlüyünü və güc vasitəsilə sülh prinsipinə sadiqliyini nümayiş etdirmək üçün hazırlanıb.
Koreya Respublikası və ABŞ hərbiçilərinin dünyaya və Şimali Koreyaya müdafiə və müdafiə sənayesi sayəsində nailiyyətlərini göstərə biləcək müxtəlif tədbirləri keçirməyi planlaşdırırıq. Bu təlimlərdə tərəflərin müasir texnikalardan, o cümlədən pilotsuz uçuş aparatlarından istifadə edəcəyi gözlənilir. Efrimiz davam edir. İrandan Azərbaycana narkotik keçirilməsinin qarşısı alınıb. Martın 22-sində saat 20:50-də Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Horaziz Sərhəd Dəstəsinin Zəngilan rayonunun Məmmədbəyli kəndi yaxınlığında yerləşən Sərhəd Zastavasının xidmət ərazisində narkotik vasitələrin qaçaqmalçılıq yolu ilə İrandan Azərbaycana keçirilməsinin qarşısı alınıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən bildirilib. Qeyd olunub ki, keçirilən sərhəd axtarış və əməliyyat tədbirləri nəticəsində ümumi çəkisi 6 kilogram narkotik vasitə aşkar olunaraq götürülüb. Fakt üzrə əməliyyat istintak tədbirləri davam etdirilir. Bakıda 15 nəfərin mobil telefonlarını oğurlayan şəxs saxlanılıb. Bakıda 15 nəfərin mobil telefonlarını oğurlayan şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Qeyd olunub ki, Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsi əməkdaşlarının daxil olan məlumatlar əsasında keçirdikləri əməliyyat tədbirləri nəticəsində müxtəlif vaxtlarda rayon ərazisində 15 nəfərin mobil telefonlarını oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakini Vüqar Xəlilov müəyyən olunaraq saxlanılıb. Faktla bağlı araşdırma aparılır. İran vətəndaşından narkotik alıb Daşkəsəndə satmaq istəyən şəxs saxlanılıb. Daşkəsəndə narkotik satmaqda şübhəli bilinən şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan məlumat verilib. Belə ki, Daşkəsən rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq satış məqsədi ilə narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən Daşkəsən rayon sakini əvvəllər Azərbaycanda və Rusiya Federasiyasında dəfələrlə məhkum olunmuş Elçin Bayramov saxlanılıb. Şübhəli şəxsin üzərinə baxış keçirilən zaman müxtəlif bükümlərdə və külli miqdarda narkotik maddə olan metamfetamin, heroin, triyak və marixuana aşkar edilərək götürülüb. Dindirilmə zamanı saxlanılan şəxs narkotik vasitələri sosial şəbəkələr vasitəsilə İran vətəndaşından satmaq məqsədi ilə əldə etdiyini bildirib. Faktla bağlı araşdırmalar aparılır. Muğan TV-yə baxırsınız. Rusiya Xarici İşlər Nazirliyi ABŞ-ı nüvə silahı ilə hədələyib. Vaşinqton beynəlxalq hava məkanında Amerika təyyarələrinə yaxınlaşan Rusiya təyyarəsini vurarsa, Rusiya Federasiyası özünü hər vasitə ilə müdafiə eləyəcək. Bunu Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov deyib. ABŞ senatoru Lindsey Graham'in beynəlxalq sular üzərində Amerika hədəflərinə yaxınlaşan Rusiya təyyarələrini vurmaq çağırışını şərh eləyən diplomat qeyd edib ki, bu cür bəyanatlar ciddi qəbul edilməlidir. Çünki onlar Moskvanı bütün sahələrdə, o cümlədən hər bir reputasiyasına zərbə vurmaq üçün əllərindən gələni etməyə hazır olduqlarını əks etdirirlər. O vurğulayıb ki, bu cür bəyanatlar verən insanların nüvə əsrinin reallıqları haqqında təsəvvürləri çox azdır. Rusiyanın özünü ixtiyarında olan bütün vasitələrlə təcavüzkar hücumlardan müdafiə etməyə hazır olduğunu unudublar. Azərbaycanda 4.2 bal gücündə zəlzələ baş verib. İsmayıl rayonunda 4.2 bal gücündə zəlzələ olub. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin Zəlzələlərin Təhqiqatı Bürosundan məlumat verilib. Zəlzələ yerli vaxtdan saat 11:09-da İsmayıl stansiyasından 6 km şimalda qeydə alınıb. Zəlzələ episentrdə 4 bala qədər hiss olunub. Azərbaycan Müdafiə Nazirliyi Rusiya sülhməramları qarşısında qəti tələb qoyub. Rusiya sülhməramlı kontingenti tərəfindən həyata keçirilən bu cür fəaliyyətlər üç tərəfli bəyanatın müddəalarının icrası ilə bağlı üzərlərinə düşən vəzifə borclarının yerinə yetirilməməsidir. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən bildirilib. Vəzifə və öhdəliklərinin əksinə olaraq Azərbaycanın Qarabağ İqtisadi rayonunda fəaliyyət göstərən qeyri-qanuni erməni dəstələri üçün canlı qüvvə, silah-sursat, mina, eləcə də digər maddi texniki təminat vasitələrinin daşınmasını müşahidə etməklə sərbəst hərəkətinə şərait yaradılması əldə edilmiş razılığın sülhməramlı kontingent tərəfindən kobud şəkildə pozulması deməkdir. Belə hallara dərhal son qoyulmalıdır deyə Nazirliyindən qeyd olunub. Xatırladaq ki, martın 24-də növbəti dəfə Xankəndi Xəlfəli Turşusu torpaq yolu ilə qanunsuz hərbi daşımaları icra edən kolonun hərəkəti müşahidə edilib.
Rusiya Sülhməramlı kontingentinə məxsus bir ədəd BTR-82A zirehli transportörü, ermənilərə məxsus 3 ədəd tentli KAMAZ və üzərində yanacaq çəni olan 1 ədəd KAMAZ avtomobilinin hərəkəti texniki müşahidə vasitələrimiz tərəfindən qeydə alınıb. İranda baş verən güclü zəlzələ Naxçıvanda da hiss olunub. İranın Qərbi Azərbaycan vilayətinin Xoy şəhəri bölgəsində 5.6 magnitudalı zəlzələ olub. Bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Məlumata görə yeraltı təkanların episentri 7 km dərinliyidə olub. Hadisə Bakı vaxtı ilə səhər 07:16-da qeydə alınıb. Təbiət hadisəsi Naxçıvan Muxtar Respublikasında da hiss olunub. Zəlzələ nəticəsində Naxçıvan Muxtar Respublikası ərazisində hər hansı dağıntı və ya tələfat qeydə alınmayıb. Bu barədə Naxçıvan Muxtar Respublikasının Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Efirimiz davam edir. Bolqarçay su anbarı torpaq qatından təmizlənir. Bolqarçay su anbarı torpaq qatından təmizlənir. Bunu Milli Məclisdə Biləsuvar rayonunu təmsil edən deputat Bəhruz Məhərrəmov deyib. Onun sözlərinə görə su anbarı Biləsuvar rayon icra hakimiyyətinin müvafiq biznes strukturları ilə razılaşmasına uyğun olaraq dövlət büdcəsindən vəsait xərclənmədən təmizlənir. Qeyd edək ki, sözü gedən su anbarı Bolqarçayın məcrasında tikilib. Su anbarı kənd təsərrüfatı torpaqlarının su ilə təmin edilməsi məqsədi ilə 1965-ci ildə istismara verilib. Suvarma sahəsi 3300 hektar olub. Lakin sonrakı dövrlərdə demək olar ki, anbarın 80% lil və torpaqla dolub. Su anbarı təmizləndikdən sonra Biləsuvarın əksər ərazilərində əkin sahələrinin suvarma suyu ilə təmin olunması probleminin həll olunacağı gözlənilir. ABŞ Suriyada Sepahla əlaqəli obyektlərə zərbə endirib. ABŞ Silahlı Qüvvələri İslam İnqilabı Keşikçiləri Korpusunun Suriyadakı obyektlərinə bir sıra hava zərbələri indirib. Bu barədə ABŞ Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, martın 23-də ABŞ-ın rəhbərliyi elədiyi Beynəlxalq Antiterror Koalisiyasının Suriyanın şimal-şərqindəki bazasına pilotsuz uçuş aparatının hücumu nəticəsində bir Amerikalı müqaviləli hərbiçi ölüb, 5 ABŞ hərbi qulluqçusu və bir Amerikalı müqaviləli hərbiçi yaralanıb. Prezident Bidenin əmri ilə mən ABŞ Mərkəzi Komandanlıq Qüvvələrinə bu gecə Suriyanın şərqində İran İslam İnqilabı Keşikçiləri Korpusu ilə əlaqəli qrupların istifadə elədiyi obyektlərə dəqiq hava zərbələri endirmək icazəsi verdim. Aviazərbələr bugünkü hücuma eləcə də Sepahla əlaqəli qrupların Suriyadakı koalisiya qüvvələrinə son hücumlarına cavab olaraq həyata keçirilib deyə ABŞ Müdafiə Naziri Lyot Ostin vurğulayıb. Fransada pensiya islahatlarına qarşı etiraz aksiyalarında 1 milyondan çox insan iştirak edib. Fransanın bir çox şəhərlərində pensiya islahatına qarşı keçirilən nümayişlərdə 1 milyondan çox insan iştirak edib. Fransa Daxili İşlər Nazirliyinin məlumatına görə Parisdə 119 min etirazçı küçələrə çıxıb. Bu, Fransa paytaxtı üçün rekord etirazçı sayıdır. Ən böyük etiraz aksiyaları Marseille, Toulouse, Rennes, Nantes, Nizza, Bordeaux, Toulon və Lyon'da keçirilib. Qeyd edək ki, Başnazir Elizabeth Bornun Milli Assambleyada təsvermədən yan keçərək pensiya islahatı barədə qanun layihəsinin qəbul edilməsi üçün Konstitusiyanın 49-cu maddəsinin 3-cü bəndinin işə salınmasına dair qərarından sonra ölkənin müxtəlif şəhərlərində minlərlə insanın iştirakı ilə nümayişlər başlayıb. Polis etirazları dağıtmaq üçün dəfələrlə xüsusi vasitələrdən istifadə etməli olub. Martın 16-sında Fransa Senatının Yuxarı Palatası pensiya islahatları barədə qanun layihəsini dəstəkləyib. Lakin Milli Assambleyada səs çoxluğuna əmin olmayan Fransa hökuməti səs vermədən yan keçərək islahat qanununu qəbul edib. Belə əzizləyicilərimiz, bu həftəlik bu qədər. Birinci gün əsas xəbər buraxılışımızı izləməyi unutmayın. Hələlik.